Biz azadıq, biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. Azərbaycan xalqı bir daha görür ki, müstəqilimizin üstünlükləri nədən ibarətdir? Bizim taleyimiz öz əlimizdədir, biz öz taleyimizin sahibiyik. Biz ancaq müstəqillik dövründə belə büyük uğurlara nail ola bilərdik. Ona görə müstəqillik bizim üçün ən büyük sərvətdir, ən büyük nimətdir, ən büyük xoşbəxtlikdir. Biz bundan sonra da müstəqillik və qələbələr yolu ilə gedəcəyik. Əziz dostlar, dünən bütün Azərbaycan, bütün dünya Azərbaycanları öz tarixi seçimlə imza atdılar. Azərbaycan xalqı bu uğur yolunu bir daha davam dedi. İlham Əliyev də davam dedi. Əziz dostlar, əziz həmvətənlər, siz Azərbaycan prezidentinə öz sevginizi göstərdiniz və bugün sizə öz ürək sözləri ilə buraya, bu səhnəyə şəxsən özü təşrif buyurdu. Azərbaycan Respublikası prezidenti Cənab İlham Əliyev. Biz müstəqil ölkəyik, biz böyük xalqıq, ancaq böyük xalq bu qədər nəticələr əldə edə bilər. Ancaq müstəqillik şəraitində Azərbaycan bu qədər uğurlar əldə edə bilər. Bizim taleyimiz öz əlimizdədir. Və nəyi demişiksə, onu da eləmişik. Bir dənə də icra edilməmiş vəd yoxdur. Heç kim bunu tapa bilməz. Nəyi demişəmsə, 2003-cü ildə və ondan sonraki illərdə onu da eləmişəm. Ona görə xalq tərəfindən bizim sözümüzə də, işimizə də böyük inam var. Mən həmişə demişəm ki, bizim sözümüz imzamız qədər olmalıdır onun qüvvəti. Və bugün bu belədir. Azərbaycanın həm askeri, həm diplomasi alanında əldə etdiyi bu başarıda ən büyük paylardan biri şüphesiz ki kıymetli kardeşim Cenab Prezident İlham Aliyev'e aittir. Проведение музыкального фестиваля «Хоры Бюльбюль» в культурной столице Азербайджана сделан исторический шаг к возрождению культурной жизни Шуши. Фестиваль «Хоры Бюльбюль», являющийся важным событием азербайджанской культуры, вновь вошел в жизнь нашего народа. Қарабах!